Və növbəti qonağımız haqqında da sizə məlumat verəcəm indi. Amma keçmək istəyirsiniz Fərid müəllim. Düzəldin, canlı yayında olur nə olan bəlkə. Və növbəti qonağımızla biz idmandan tez qaçdım. Dedim vaxt gedir, vaxt gedir. Mən də tez həll elədim, operativ. Və növbəti qonağımızla biz İndi rehabilitasiya var, lap yaxşı. Fizioterapiya var, lap yaxşı. Bəs bu cərrahlar işləməsin. Biz cərrahiyyədən də danışaq və cərrahiyyədən danışmaq üçün də bizim qonağımız Grand Hospital-dan dəvət alıb. Grand Hospital-ın ümumi cərrahı Cavan Xubanovu studiyamıza dəvət etmək istəyirəm. Cavan doktor, buyurun. Salam, xoş gəlmişsiniz. Necəsiniz? Buyurun, biz sizinlə, siz ilk dəfədir bizim studiyamızın qonağısınız. Amma Grand Hospital-dan biz bir-birimizi artıq tanıyırıq. Və peşəkar həkim olduğumuza, cərrah olduğumuza tanıyanlar bilir, heç birimizin şübhəmiz yoxdur. Gəlin, biz bugün çox belə aktual mövzulara toxunduq əslində, bugün həkim işi olaraq və tez-tez eşitdiyimiz şikayətlər, bu şikayətləri müasir müalicə üsulları haqqında bugün həkim işində danışdıq və son zamanlar biz əgər ümumi cərrahiyyədən danışırıqsa, daha çox müraciətlər öt kisəsi xəstəliklərlə bağlıdır və elə başlayaq öt kisəsi poliplərindən. Müasir yanaşma necədir, nə dərəcədə qorxulu bir xəstəlikdir? Çox sağ olun, minnətdaram dəvətləriniz üçün. Bir məsələni qeyd edeyim ki, sizin o vurğuladığınız öt kisəsi poliplərin məsələsi doğrudan ciddi bir məsələdir. Bunun ciddiyyəti, yəni bu məsələni biz qabartmağımızdan məqsəd nədən ibarətdir? Çünki bu öt kisəsindəki poliplər hər bir insan özündə hiss edə bilmir ki, məndə polip var, məndə bir narahatçılıq var və yaxud ultrasəs müayinəsindən keçir, buna öt kisəsində polip diaqnozu qoyurlar və bəzən deyirlər ki, yəni fikir verməyin, ciddi bir məsələ deyil. Amma biz bugün bunun doğrudan ciddi məsələ olmağından danışacaq. Çünki artıq biz praktiki olaraq işimizdə öt kisəsi poliplərinin nə qədər ciddi olması məsələsini gördük. Və bunları görə-görə artıq gəlirik və artıq bu məsələni bir az da insanlarımıza, xalqımıza çatdırmağa çalışırıq ki, öt kisəsi polipləri ciddi olmaq lazımdır. Niyə? Bunun ciddiyyəti nədən ibarətdir? Çünki öt kisəsindəki poliplər, öt kisəsində poliplərin sayından asılı olaraq, insanın yaşından asılı olaraq, polipin ölçüsündən asılı olaraq, həmin eyni zamanda öt kisəsində daşın olmanın asılı olmayaraq, bu insana ciddi problemə yarada bilir. Fərz eləyək ki, tutaq ki, bu insan başqa bir müayənədən keçirdi, harbisa abdominal, qarın boşluğunun bir ultrasəs müayənəsindən keçirdi. Məlum oldu ki, bunun öt kisəsində polip var. Bu nə etməlidir? Biz hər gün demək olar ki, bu problemlə rastlaşırıq ki, mənim getdim öt kisəsində ultrasəs müayənəsi olundum və polip çıxdı, mən nə etməliyəm? Öncəliklə, məsələ nədən ibarətdir? Birinci olaraq bizim bildiyimiz, biləcəyimiz məsələ bu polipin ölçüsünün nə qədər olması çox vacib məsələdir. Bu polip həmin insan üçün hər hansı bir narahatçılıq, yəni bir şikayət yaradır, yaratmır. Bu da çox önəmli bir məsələdir. Bu insanın yaşı neçədir və yaxud bu insanın öt kisəsində poliplə yanaşı daş aşkarlanıb, aşkarlanmayıb. Bu şəkildə qruplaşdırmış olacaq. Tutaq ki, bu insanın öt kisəsindəki polip, bunun üçün polip və yaxud poliplər var. Bunun üçün bir problem yaradır. Yəni, sağ qabıq altına ayasında bir ağrılar yaradır, səhər-səhər qalxır, ağzında bir acılıq, köp problemləri var. Qidalanmadan sonra hiss edir ki, dərhal sonra köpmə problemləri var. Bu zaman biz artıq həmin insana öt kisəsini saxlamağı məsləhət görmürük. Öt kisəsini poliplərlə bir yerdə çıxardılmağını məsləhət görürük ki, onu da səbəbini deyəcəm, nəyə görə? Çünki bizim bildiyimiz poliplərin çoxu şiş önü xəstəlikdir. Yəni, öt kisəsində əmələ gələn öt kisəsi xərçənginin yaranmasında ən çox rolu olan elə öt kisəsində bizim danışdığımız ciddiyyəti qoruyan poliplərdir. Biz bu poliplərdən danışırıq, hansı ki, daha ciddi problem yaradacaq poliplərdir. O zaman biz daha ciddi olacaq bu problemlər üzərindən. Nədən ibarətdir? Qeyd elədiyim kimi, əgər öt kisəsindəki polip hər hansı bir şikayət yaradırsa, öt kisəsi çıxmalıdır. Yəni, bunu düşünmək lazım deyil. Çünki artıq həmin polip onun üçün bir problemdir. Çıxartmaq lazımdır. Yox, əgər bu polipin heç bir şikayət yaratmır, sadəcə təsadüf aşkarlanıb.
Bu zaman biz həmin insana öd kisəsində olan polipin ölçülərini nəzərə alacaq. Əgər öd kisəsində olan poliplərin ölçüsü 10 mm-dən yuxarıdırsa, bu zaman həmin insanda da öd kisəsinin çıxardılmanı məsləhət görürük ki, çünki 10 mm-nin üzərində olan ciddiyyətini qoruyan polip artıq ondan sonra o atipik hüceyrənin daşıcısı olma riski var. Yəni, xərçəngə çevrilmə riski var. Bəli, riski var. 10 mm-dən sonra bu risk var. O səbəbdən də biz artıq məsləhət görürük ki, bu çıxardılsın. Yox, əgər bu 10 mm-dən aşağıdır, kiçikdirsə, tutaq ki, 6 mm-dir, 7 mm-dir, 5 mm-dir, bu zaman biz onları bir nəzarət eləmək, yəni 3 aydan bir, 6 aydan bir, 1 ildən bir ki, o poliplər ölçüsü böyür, böyümür. Tək poliplərdən söhbət gedir. Əgər yox, bu insanın öd kisəsində poliplərin sayı 3-dən artıqdırsa, ölçüsündən asılı olmayaraq öd kisəsi çıxmalıdır. Çünki o deməkdir ki, artıq burada poliplərin sayının artması gedir və buna bağlı olaraq bu insan gələcəkdə hansısa bir ciddi problemlə qarşılaşacaq deyə öd kisəsinin çıxardılması məsləhət görülür. Başqa bir məsələ var. Əgər bu insanın yaşı 50-dən yuxarıdır, öd kisəsində 10 mm-dən aşağı polip var və eyni zamanda daş var. Poliplə yanaşı bir daşdır, aşkarlar. Bu zamanda biz həmin insana risk qrupası olduğu üçün, yəni atipik hüceyrəyə çevrilmə riski olduğu üçün buna cərrahi əməliyyatın olunmasını məsləhət görəcək ki, bu gələcəkdə o problemlərlə qarşılaşmasın. Çox önəmli bir məsələdir bu. Çünki bizim risk qrupası dediyimiz 50 yaşından üzərində olması, bir də ki, öd kisəsində daşın olmasıdır. Bunlar risk qrupası daşıyırlar poliplə bir yerdə olduqda. Yəni, uzatmaq lazım deyil bu məsələ. Uzatmaq lazım deyil. Yəni, yenə deyirəm, polip aşkarlandısa mütləq cərrahin konsultasiyadan keçmək vacibdir ki, bu məsələyə onlar üçün bir məsləhət verilsin. Amma burada bir məqam da var. Bəzən biz nəyə rastlaşırıq? Tutaq ki, öd kisəsindəki olan polipin ölçüsü 7 mm və ya 8 mm-dir. Bizim fikrimizcə bunu gözləmək lazımdır. Məsələn üçün, bunun atipik hüceyrəyə keçmə riski yox deyə bir ultrasəs müayinəsində gözləyirik bu məsələni. Amma bu insan sosial şəbəkələrdə və yaxud internet üzərindən araşdırır ki, bu polipin atipik hüceyrəyə keçmə riski var, yəni xərçəng yolma riski var. Bu zaman bu insan belə deyək də, daimi olaraq psixoloji bir durumla qarşılaşır. Baskı olur ona. Həm baskı olur. Baskı nədən ibarətdir? Çünki fikirləşir ki, bu 7 mm ölçüdəki olan polip xərçəngə keçəcəkmi, keçməyəcəkmi? Mən gedim, əməliyyat olunum, olunmuyum deyə iki dənə sual onun qarşısında durur. O baxımdan da, şəxsən mənim öz praktik olaraq, öz işlərimdə və bunu da insanlarımıza məsləhət görürəm. Yəni, o qədər psixoloji durumda olmağa bir gərək yoxdur. Birincisi, niyə gərək yoxdur? Bizim o söylədiyimiz faktorlar var ki, bunun atipik hüceyrəyə keçmə riski azdır, bu bir. İkinci də ki, bugünkü gün apardığımız cərrahi əməliyyat artıq laparoskopik xolestektomiya əməliyyatından söhbət gedir. Yarım saatlik bir əməliyyatdır, xəstə səhərsi gün evə gedir. Yəni, bu qədər rahat. Yəni, bu qədər rahat olduğu bir zamanda bu qədər psixoloji durumun qarşılaşmanın bir önəmli də biz məsləhət görmürük. Yəni, zaman-zaman, hədə mən qarşılaşıram, insan gəlir bizə dəfələrlə sual verir. Doktor, bu xərçəngə keçəcəkmi? Doktor, aradan bilsin. Keçməyəcəkmi? Yəni, bu insan artıq, belə deyək də, bu müəyyən bir informasiyanı alıb, kənarda informasiyanı alıb, keçmə riski var. Bunu da hər gün bu insan özünə sual verir. Bu insanlarda da həmin öd kisəsinin çıxardılmağı məsləhətdir ki, bu insan bu psixoloji durumdan çıxsın. Ki, yenidən bugünkü gün əvvəllər belə idi ki, açıq əməliyyat gedirdi, xəstə uzun bir müddət xəstəxanada qalması lazımdır. Onun sağalması, yaranın sağalması, ağrılan falan olması. Amma bugünkü gün, yəni ona mən düşündüyüm qədər bir gərək yoxdur. O riskə özünə atmağa dəyməz. Atmağa dəyməz və o qədər psixoloji durumun da hər gün gəlib, bir neçə həkimi gəzib, o həkimi sual vermək, bu həkimi sual vermək, yəni zaman-zaman psixoloji durumun altında olmanda bir
Mənası yox. Mənası yoxdur. Aydındır. Əziz tamaşaçılarımız, nəzərə çatdırım ki, qonağımız Grand Hospitalın ümumi cərrahı doktor Cavan Qubanovdur. Cavan doktor, bu aprel ayının sonuna kimi qəbulunuz ödənişsizdir. Yəni bir cərrahi konsultasiya ehtiyacınız varsa gedirsiniz Grand Hospitala neçənci mərtəbəyə? İkinci mərtəbə. İkinci mərtəbədə əyləşir Cavan Qubanov və gedirsiniz bir fikir alırsınız bu və ya digər mövzuda. Əməliyyatda ehtiyac olarsa 30% endirimlə bütün əməliyyatlar laparoskopik yolla çox uğurla həyata keçirilir və ekranda gördüyünüz check-up müayinələrə də inanılmaz endirimlər var. Bir çox check-up müayinələrə istər kardioloji, istər uroloji, istər androloji, allergoloji bütün check-up müayinə paketlərindən ekranda gördüyünüz çox kiçik rəqəmlərə faydalana bilərsiniz. Bu da onu göstərir ki, Grand Hospital bizim xalqımızın keşiyindədir və sizin sağlamlığınız üçün sizin büdcənizi düşünüb biraz sağlamlığınıza yatırım etməyinizi istəyir. Bu və ya digər xəstəlikdən vaxtında xəbərdar olasınız və ya inşallah ki heç bir xəstəniz yoxdur cavabını alasınız. Bunun üçün mütləq müraciət edirsiniz Grand Hospitalın check-up müayinə mərkəzinə. Cavan doktor, məsələn olur ki, qan axmalar baş verir. Çox açıq loru dildə danışacaq. Tualetə gedəndə insan qan görür. Bu bir dəfə olursa önəmsəmir və üstündən keçir. Bu mövzuda siqnal simptomlar hansılardır ki, biz diqqətli olmalıq və dərhal getməliyik cərrahə? Yəni, bu sualın özü də doğrudan da bizim insanlarımızı maraqlandıran bir sualdır. Bu, öz kəsində paliplərdə olduğu kimi, yəni seçimlər doğrudan normaldır. Yəni, öz kəsində palip olan insan da düşünür ki, nə etməliyəm? Düz bağırsaqdan böyük bayda çıxdım, qan gördüm və yaxud ağrı oldu. Nə edim? Yəni, bu çox doğru bir sualdır. Burada çox önəmli bir məsələlərə diqqət etmək lazımdır. Birinci olaraq, düz bağırsaqdan olan qanaxmanın səbəbi ortaya qoyulmalıdır. Yanlışlıq nədən ibarətdir? Bizim insanlarımızın çoxu, çox faizi elə düşünür ki, düz bağırsaqdan olan qanaxmalar yalnız babasının xəstəliyində olur. Deyə bir düşüncə var. Amma mən bugünkü gün, artıq bugünkü gün dəfələrlə qarşılaşdığım, bəlkə də deyərim, hər gün qarşılaşdığım məsələlər var ki, düz bağırsaqdan olan qanaxmaların mənim rastlaşdığım çox az hallarda demək olar ki, babası xəstələrində olur. Daha ciddi məsələlər var ortada. Ciddi məsələlər nədən ibarətdir? Düz bağırsağın anal çatda da qanaxma olar, babasında da qanaxma olar. Düz bağırsağın palifində də qanaxma olar. Sizə söylədiyim o palif məsələsi buraya da gəldi. Düz bağırsağın palifləri isə daha ciddi bir məsələdir. Çünki düz bağırsağın paliflərinin gələcəkdə törəməyə, yəni xoş xəstəli və yaxud bəd xəstəli törəməyə keçmə riski olduğundan bu məsələ çox diqqətli olmaq lazımdır. Deməli, nə baş verir? Bu adam bir dəfə, böyük bayda çıxan zaman bir dəfə, iki dəfə qanaxma oldusa, bunun üzərindən keçmək olmaz. Bunu belə deyək də, altından xətt çəkərək söyləyirəm ki, düz bağırsaqdan olan qanaxmaları babasıl xəstəliyinin üzərinə atmayaq. Ola bilsin ki, babasıl xəstəliyindəndir. Amma bunu bir dəqiqləşdirmək lazım ki, doğrudan mı oradadır? Bəlkə palip var, bəlkə orada düz bağırsağın xoş xəstəli və yaxud bəd xəstəli xərçəngi var. Yəni, bu məsələlərdə hər birində demək olar ki, olduğu kimi, xoş xəstəldə olduğu kimi, yəni, qanaxmalar müşahidə olunur. Yəni, bu insan zaman-zaman mənim qonşumda olurdu, babasıl idi, getdi əməliyyat olundu, qurtardı, amma elə deyil. Bu məsələni dəqiqləşdirmək lazımdır. Doğrudanmı bu qanaxma oradandır, yoxsa daha ciddi xərçəngdəndir, palitdəndir, kalitdəndir, qeyri-spesifik xoral kalitdəndir, hansı xəstəliyin bir fonundasa bu qanaxma var, əmələ gəlir. Heç səndən olmaz bu. Bir səbəb var. Birinci olaraq bu səbəbi ortaya qoymaq lazımdır. Tutaq ki, söylədik ki, hemoroidal bir xəstəliyin nəticəsi olaraq qanaxma var. Bizim insanlarda da özlərinə verəcəklər çox bir sualı var. Mənim babası xəstəliyim var, mənim çarəm yalnız mı əməliyyatdır? Deyə bir sual var. Mən buradan belə deyək bir insanlarda çatdırmaq istəyirəm ki, bütün hemoroidların hər biri əməliyyatlıq deyil. Babasıl xəstəliyinin çoxu dərman preparatlarından müalicə olunur. Amma bu dərmanları həkim yazmalıdır. Bəli, mütləq və mütləq. Yəni, yersiz olmaz. Yersiz istifadə olunan hər bir dərman birinci olaraq nə baş verir? Doğrudan bu qanaxma babasildəndir, ona müəyyənləşdirilməlidir. Çünki palipdən olardır, yəsəbdən olardır. İstifadə olunan dərman əks təsir göstərəcək, bu insanı bəlaya saracaq.
Bu söylədim, bu insanların sualları. Mənim hemoroidum var, əməliyyat mı olmalıdır, yoxsa dərman preparatlarından istifadə olunaraq bu keçib gedə bilərmi? Bəli, bəbasir xəstələrinin çoxu demək olar ki, dərman vasitələrindən istifadə etməklə həkim tərəfindən baxılıb, dəqiq diaqnoz təsdiqləndikdən sonra verilən dərmanlar çox faiz hallarda müalicəyə gətirib çıxardır. Amma əməliyyat bizim son istifadə etdiyimiz bir metoddur, hansı ki, bunlar fayda vermədir. Yəni, hemoroidin, babasilin var deyə bunu həmən əməliyyat etmək yanlışdır. Çünki sonda bu insan bundan da ciddi bir problemlə qarşılaşır, hansı ki, zaman-zaman bu insan demək ki, o bəladan qurtarıb ortaya çıxa bilmir. Yəni, o qədər ciddi. Yəni, qoyulacaq diaqnoz düzgün olacaq, seçim də düzgün olacaq. Doğrudan mı əməliyyat eləyəcək, doğrudan mı müalicə yazacaq bu xəstəyə? Bu da çox önəmli bir məsələdir, bizim insanları maraqlandıran məsələdir. Burada bir sual meydana gəlir. Burada kolonoskopiya müayinəsi mütləqdirmi? Çünki bir çox zaman bu problemləri danışmağa və müayinəsinə çəkinir insanlar ki, mən kolonoskopiya olacaq, bu ağrılı müayinədir və intim bölgələrdə insanlar çəkinirlər, qorxurlar. Bu mövzuda nə deyə bilərsiniz tamaşaçılarımıza? Ümumiyyətlə, burada bir məsələ nədən ibarətdir? İnsanın yaşı çox önəmlidir. Bu insan hansı yaş qrupundadır, bu qadındır, kişidir, çox önəmli bir məsələdir. Anal bölgəsində hər hansı bir şikayəti olan insan ən azından anaskop müayinəsindən keçəcək. Kolonoskop müayinəsindən yaş önəmli olsa da 40 yaş, 50 yaş, qadınlarda 40 yaş, kişilərdə 50 yaşdan sonraki kolonoskop müayinəsi onun altındadırsa, və yaxud bunun ailəsində, tutaq ki, bu insanın ailəsində, atasında, anasında, əmsində, yaxın bir qohumda, irsiyyətində bir bağırsaq problemi var. O zaman biz artıq nə 40 yaş gözləməyəcək, nə 50 yaş gözləməyəcək. Daha kiçik yaşlarda artıq kolonoskop, gastroskop və digər müayinələrin keçirilməsi çox vacib olacaq. Bunda insanlarımız çox diqqətli olsun. Çünki vaxtında keçiləcək müayinə bu insanları çox ciddi bir məsələrdən qoruyur. Bizim də işimiz asanda olur, o insanlar da daha tez sağlamlıqlarına qovuşmuş olurlar. Aydındır. Əziz tamaşaçılarımız, siz də bir ümumi cərrahın fikrini almağa ehtiyac duyursunuzsa, müraciət edin Grand Hospitala, ikinci mərtəbədə yerləşir cavan doktorun kabineti. Və sizin nəzərinizə çatdırmaq istəyirəm ki, aprel ayının sonuna kimi ümumi cərrah Cavan Qubanovun qəbulu ödənişsiz, əməliyyatlara isə 30% endirim elan olunur. Həmçinin Grand Hospitalın check-up müayinə mərkəzinə müraciət edərək ekranda gördüyünüz check-up müayinə paketlərindən çox cüzi qiymətlərə yararlana bilərsiniz. Gedin, sağlam olduğunuza əmin olun. Sağlamlığınızı sağlam ikən qoruyun. Cavan doktor, bəzən də olur ki, ən çox önəmsənməyən və ən çox dost-tanış məsləhəti ilə aptekdən hər hansı bir dərmanla müalicə alınan bu anal bölgədə olan ağrılardır ki, ağrıyır, yəqin babasilin var, yəqin çat var, yəqin və yaxud cinsi akt zamanı zədələdi və s. Yəni, hər kəsin bir bəhanəsi var. Və bir dərmanla, bir ağrı kəsici ilə, bir aptekçiyə söyləyib bir dərman almaqla, bir məlhəm almaqla bu məsələni aradan qaldırırlar adətən. Bu anal bölgə ağrılarının səbəbi nə ola bilər və müalicə taktikası necə olmalıdır? Ümumiyyətlə, bir məsələni qeyd edim ki, sizin bugünkü o seçdiyiniz mövzular ki var, öd kisəsi palipləri, düz bağırsaq qanaxmaları və anal bölgə ağrıları. Bunların hər biri, hər bir insanın başına gələcək hər bir insanı və qarşılaşan insanın düşündürən bir məsələdir. Nə etməliyəm bu məsələdə? Yəni, böyük bayda getdim, anal bölgəmdə ağrı oldu. Boş mu verəcəm, yoxsa bunun üzərindən mi düşəcəm? Həkimə getmək gərək var ya, yox. Kimə gedəcəm? Kimə gedək? Kimə gedəcəm? Doğrudan bu insanlar maraqlar. Mənim yanıma gələn xəstələr var ki, gəlin mənə sualı bilək ki, biz... Bilmirəm, sizliyə olar mı, yoxsa yox? Yox, məlumatlandırdıqdan sonra biz bildik ki, bizim bu probleminiz ciddi bir məsələymiş və müraciət olunacaq da bir həkim də varmış deyə bir şeylər. Çünki insanlar bəzən hansı ixtisasa belə müraciət etmələrini belə bilmirlər. O yüzdən bizim burada danışdığımız, millətimizə, xalqımıza verdiyimiz məlumatlar da bu qədər faydalı olur. Çox önəmlidir. Anal bölgə ağrıları, belə deyək də, mən böyük bayda çıxdım, anal bölgəmdə ağrı oldu. Ağrı 1 saat davam elədi, 2 saat davam elədi, gün ərzində davam elədi. Yandırıcı, kəsici bir ağrılarla mən gün ərzində demək olar ki, hətta işimə gedə bilmirəm, bu qədər ağrılar olur, nə edəcəmi bilmirəm. Və yaxud gecə anal bölgəmin ağrısına durdum,
anal bölgəmdə çox şiddətli bir ağrı əmələ gəlir və 20 dəqiqə, 30 dəqiqə davam edir, keçib gedir. Yəni, bu suallar hər biri düşündürən bir məqamlardır. Bunları bir aydınlıq gətirmək istəyirəm. Birinci olaraq, hər bir anal bölgə ağrının bir səbəbi var. Bunun altında yatan bir səbəb var. Səbəbsiz, elə deyək, anal bölgə ağrısı olmaz. Hər hansı orada bir problem var ki, bu ağrını yaradır. Məsələn, tutaq ki, düz anal çat var. Anal çatı olan insan bunu sadəcə bir yüngül bir xəstəlik kimi özü üçün bir anal çatın var deyə düşünür. Amma ortada nədir? Bu insan hər böyük bayda çıxan zaman sanki anal bölgəsi bıçaq kimi kəsilir. Hər dəfə sanki bu insan söylüyor ki, mənim anal bölgəm hər böyük bayda çıxanda sanki kəsirlər. Yandırıcı, göynədici ağrılar, 2 saat, 3 saat, hətta gün ərzində davam edən bir ağrılar qədər qarşılaşan insanlar var. Amma bunun çözümü var. Bunun çözümü bir 15 dəqiqəlik bir əməliyyatdır. Bugünkü gün dünyada istifadə olunan anal çat əməliyyatında aparılan bütün əməliyyat növlərinin hər birini biz Grand Hospital'da mənim tərəfindən icra olunur yüksək səviyyədə ki, bu insanlar bu ağrıdan azad olsunlar. Və yaxud, belə deyək də, bu insanda bir fistul xəstəliyi var, peranal fistul xəstəliyi var. Zaman-zaman bu fistul xəstəliyindən əziyyət çəkir, absesləşir, gedir həkimə, bunu açırlar, absesi boşaldırlar. Sanki bu insan düşünür ki, mən elə həyat boyu belə getməliyəm, bunun çarəsi yoxdur, elə deyil. Bugünkü gün bizim tərəfimizdən Grand Hospitalda ən müasir şəkildə anal bölgə xəstəliklərinin hər birinin ən müasir. Yəni, bu insan gedib bu xəstəliklə inkişaf etmiş ölkələrin tibbində nə ilə qarşılaşacaqsa, bugünkü olan hər biri bizdə var, bizim ölkədə var, bizim Grand Hospitalda var. Onların hər biri mənim tərəfindən icra olunan bir əməliyyatlardır. Qısa bir əməliyyatlardır və biz o əməliyyatları icra edirik. Yetər ki, gəlin dərdinizi danışın, səbəbini araşdıraq. Sadəcə, yenə deyirəm, bir səbəb araşdırılmalıdır. İnsanlarımız qorxmasın bu səbəb araşdırılmaqdan. Bizim yan-yan insan gəlir, deyir ki, gəlmədim ki, qorxuram ki, məndə başqa bir problem çıxar deyə bir qorxdum. Sən gəlməməyə qorxmaq lazımdır ki, problem gələr, problem çıxsa həlli var artıq. Onun həlli var, yəni, bu qədər rahat bir bunun həlli var. Və yaxud anal bölgədə sinir ağrılar ola bilər. Çox ciddi bir məsələdir. Belə deyək, anal bölgə tam müayinə olunur, heç bir şey ortaya qoyulmur. Amma anal bölgənin bir nöqtəsində, iki nöqtəsində daimi olaraq bu insanın sinirlərini pozan bir ağrı var. Bunun da əlacı var artıq. Oldu mu? Ola bilsin ki, sinir mənşəli, spazm mənşəli ağrılar olur. Bu sadə araşdırılmalıdır və bunun bir müalicəsi də var. Bunun müalicəsiz əməliyyat olmasa belə, dərman terapatlarının bu müalicə olunur. Sadəcə bu diagnoz təsdiqlənməlidir ki, bu ağrının səbəbi nədir, qanaxmanın səbəbi nədir. Bundan sonra bütün məsələlərin çarəsini tanımaq mümkündür. Aydındır. Və bütün məsələlərin həlli üçün də gedirsiniz Grand Hospital-ın ikinci mərtəbəsinə. Çünki Cavan Qobanovın qəbulu aprel ayının sonuna kimi ödənişsizdir. Əməliyyat da ehtiyacı olarsa, əməliyyata da 30% endirim elan olunubdur. Həmçinin ekranda gördüyünüz bütün check-up müayinə paketlərindən ekranda gördüyünüz çox kiçik məbləğə yararlana bilərsiniz. Gedin, sağlam olduğunuza əmin olun. Bizim zamanımız tamamdır, səhv etmirəmsə. Son olaraq da tamaşaçılara müraciətiniz. Yəni, hansı xəstəliklərlə sizə müraciət edə bilərik? Qısaca anons keçir və bitirək. Son olaraq, belə deyək də, ümumi cərrahiyyə aid olan bütün xəstəliklərin, abdominal, kolorektal və yaxud digər bütün sahələn xəstəliklərlə bugün ən müasir şəkildə Grand Hospitalda məşğuluq və yetərə qədər də yaxşı nəticələrimiz var. Aydındır. O zaman sağlamlığınızı sağlam ikən qoruyun, doğru mütəxəssisə yönəlin, salamat qalın.